Bakıdan Sumqayıta, eləcə də əks istiqamətdə gedib gələn vətəndaşlar üçün yeni xəbər var. Bu həftənin sonundan Sumqayıta Azadlıq Prospekti metro stansiyasından da yola düşmək mümkün olacaq. Necə, hansı marşrut xətti ilə ətraflı sujetdə? Bakıdan Sumqayıt şəhərinə yeni marşrut xətti fəaliyyətə başlayır. Azadlıq Prospekti stansiyasını Sumqayıt şəhərinin su küçəsi ilə əlaqələndirən 123 nömrəli müntəzəm marşrut xətti üzrə gündəlik 15 avtobus sərnişinlərə xidmət göstərəcək. Bundan əlavə, Sumqayıta daha tez çatmaq üçün vətəndaşlar avtovağzal metro stansiyası istiqamətindən 595 nömrəli ekspres marşrutdan da istifadə edə bilər. Saray qəsəbəsindən keçməklə 503 nömrəli müntəzəm marşrut xətti də sakinlərin xidmətindədir. Avtovağzal metro stansiyasının qarşısındayıq. Sumqayıt istiqamətində getmək istəyənlər məhz burada müasir və komfortlu ekspres avtobusların imkanlarından yararlana bilərlər. Hər 10 dəqiqədən bir reysə çıxan avtobuslar Bakı-Sumqayıt şosesində yaradılan xüsusi hərəkət zolağı ilə hərəkət edir və təyinat nöqtəsində daha tez çatır. Rahatçılığı var, məsəl üçün, yəni çox astronovkada dayanmır, proko çox görmürük, yəni kondisionerizada hər şey. Çox gözəl, qapı, şərait, qəşəng. Yəni, vaxtı-vaxtında çatdığımız mənzilə, yəni, gecikmələr olmalıdır. Yəni, sıraya sizdir. Bu marşrut xəttindən xəbərsizdir. Çünki turistlər, Sumqayıta bu cür ekspres avtobusların olduğunu öyrənəndən sonra daha tez-tez bu marşrut xəttindən istifadə etməyə başladı. Qiyməti də olduqca münasibdir. Çox gözəldir. Rahat gedirik, rahat gəlirik. Yerüstü Nəqliyyat Agentliyindən verilən məlumata görə Bakıdan Sumqayıta və Abşeron rayonunun müxtəlif ərazilərinə müntəzəm avtobus marşrutları ilə gündəlik 80 minə yaxın sərnişin daşınır. Ülkər Əliyeva, Nimət İskəndər, ATV Xəbər.